Salam, əziz tamaşaçılar. Misra verilişinin növbəti buraxılışında sizinlə görüşməyimizə şadıq. Bu buraxılışımız sonuncu Peyğəmbərin, Həzrət Mühəmməd salavatullahın mövluduna təsadüf edir. Bəhdət həftəsində görüşürük. Bu münasibətlə sizi təbrik edirəm. Bugün ona həsr edilmiş şeirlər barəsində danışacağıq. Qonaqlarımız, gözəl ruhanimiz, axsaqqalımız, tədqiqatçı Hacı Sultan Əlizadə və gözəl Əhlibeyt Məddahı Hacı Teymur Şirvanidir. Xoş gəlmişsiniz, təşəkkür edirəm gəldiyinizə görə. Bilirəm, bu ərəfələrdə vaxtınız məhdud olur. Ona görə daha çox təşəkkür edirəm ki, bizə də ayırmışsınız vaxtınızı. Hacı, Peyğəmbərimiz haqqında Quran ayələrini oxuyanda, hədisləri oxuyanda, özü Quran ayələri çoxdur. Bəli. Verilişdən əvvəl xüsusən onun barəsindəki ayələrə nəzər salmışdım. Bəli. İndi fərqinə varmışam ki, Quran demək olar bəlkə də elə Həzrət Muhammədə həsr edilib. Və şairlər də bu mövzuda yazırlar. Bəli. Bu cəsarəti hardan tapırlar, necə tapırlar? Çünki baxırsan ki, sözə sığmır və Allah Taala onun haqqında elə sözlər buyurur ki, məsələn, aləmlərə rəhmət olaraq göndərilməyi elə vəsfə sığan bir şey deyil. Bəli. Bu cəsarəti nə verir şairlərimizə? Demək olar, bismillahirrahmanirrahim və bihinəstəyin özümü, yəni ki, təşəkkürümü bildirirəm, təhvət eləmişsiniz və bu əziz Mövlud, Peyğəmbər İslam Mövlud bayram günündə hamısı da təbrik edirəm. Quran-ı kərimdə elə o sizin buyurduğunuz ayələr ki var, elə o hamısı ayələrin deməli səbəbi elə o ayələrdir. Çünki bir şəxsi ki Allah tərif edir, hələ bir bunun başqa yönümü də var. Məsələn, Quran-ı kərimdə buyurur ki, İnnəllahə və mələikətəhu yusəllunə ələl-nəbi. Deyir, Allah özü və mələkləri salavat salam göndər Peyğəmbərə. Ya eyyuhəlləzina amənu, sallu əleyhi və səllimu təslim. Ey möminlər, imanı olanlar, siz də ona salam, salavat göndər. Bunu Allah deyil. Gör nə adının dərəcəsində böyüdür ki, bir şəxsi Allah-u Teala tərif eləyə, bəlkə də bəzi şairlər işlədir, bir xud Şirvandı da görmüşəm, Seyid Əzində də görmüşəm, bir neçə şairdə görmüşəm ki, onlar üzr istəyirlər, o şeir, mənzum şeirdə yazırlar ki, bir şəxsi ki, Allah tərif edir, onun tərifə ehtiyacı yoxdur. Sadəcə biz öz məhəbbətimizi bildirib izhar edirik ki, sevgimiz. Çünki Peyğəmbər Əleyhisselamın haqqında bəşər övladına belə bir, yəni ki, boynunda vəzifə qoyulubdur bəşər övladının ki, Peyğəmbəri o vəzifələrdən birincisi budur ki, Allahın müqabilində öz vəzifəsini bilsin və Allahı tohid bir-birsin, ibadət eləsin Allaha. İkinci vəzifəsi Peyğəmbərin qabağındadır. Peyğəmbəri tanısın, onun hörmətini saxlasın. Hörmətini saxlasın və onun özünə və ailəsinə, əhl-i beytinə, çünki biz bilirik də, əhl-i beyt şairini ona görə deyirlər, əhl-i beytinə həm hörmətini bir saxlasın, həm də sevsin, məvəddət eləsin. Bilirsiniz də, Quranda məhəbbət sözü yoxdur. Məhəbbət sözü ürəkdə olur, məhəbbət ürəkdə olur. Ola bilsin ki, bir adam kimsə sevsin, ürəkində heç kim bilməsin, məhəbbət ürəkdə olur. Ancaq Quranda məhəbbət gəlməyib, məvəddət gəlib. Məvəddət dələ gəlib, qullâ əsəlikum əleyhə əzrən illəl məvəddətə fil qurba. Bu gəlib ki, Allah Teala buyurur Peyğəmbərə ki, mən onu istəyirəm ki, sizdən deyinən ki, mən zəhmətimin müqabilində, əziyyətimin müqabilində sizdən başqa bir muz istəmirəm. Ancaq ailəmə məvəddət, məhəbbət yox, məvəddət. Məvəddət də budur ki, yəni ki, sevgimizi zahir edin, aşkara çıxardın. Sözünüzlə, danışımızla, deyin, yazın, hörmət edin. Bunlar hamısı məvəddət. Peyğəmbər əməlimizlə, məsələn, Məhərrəm ayı gəlir, hamı qarı giyinir. Ona məvəddət deyirlər. Artıq bildirmək istəyirsən ki, mən əzalıyam, zahirə çıxardıram istəyimi. Biri durur sinə vurur, biri durur mərsi yox sesi ilə. Yəni ki, ya Peyğəmbər Əleyhisselam özü də Həsəni, Hüseyni evələrini,
Yəni ki, nəvədir sevirdi, ancaq onlar dizinin üstü oturdu, birinin boğazından öpürdü, biri dodağından öpürdü, əzizləyirdi. O da öz sevgisini göstərirdi ki, o məvəddət hələmə oldu ki, onu aşkarı çıxardırsan. Və bu nöqtəyi nəzərdən biz də bu əməllə öz məhəbbətimizi istəyə bildirik. Əgər necə bacarlıqsa da bunu bilmirəm. Yəni, şeir yazmağın özü məvəddət sayılır, yoxsa sayılmır? Çünki sadəcə, məsələn, sevirəm deməyin özü bu sevginin nümayişidir, yoxsa halva-halva deməklə ağız şirin olmur. Olmaz, ha. Siz məsələni Peyğəmbər dövründə yaşayan Peyğəmbərin şairinə getirmək istəyirdim. Həssana. Həssanı bir sabit, bəli. Onun əlavə bir də onu deyə bilərəm ki, hər bir şairlər, məsələn, Seyid Əzimdə belə bir Seyid Əzim Şirvanində özü haqqında belə bir şeiri vardı. Vəzli həmlətdi məni üçün madər, pədərim darıxuldu etdi səfər. Adımı qoydular üçün Seyid Əzim, düşdü bəhri qəmə bu dür yetim. Əslində, o özü haqqında danışır bu şeirdə. Ancaq əslində, bu Peyğəmbərə aid olan sözdür. Deyir ki, vəzli həmlətdi məni üçün, anam ki, dünyaya götürdü məni, pədərim darıxuldu etdi səfər. Mən dünyaya gələndə Peyğəmbər olub xərəncinə. Atası dünyadan gedib. Adımı qoydular Seyyid Əzim, düşdü bəhri qəmə bu dürr yetim. Dürr yetim Peyğəmbərə deyirlər. Peyğəmbərin adıdır ki, yəni, Peyğəmbərin atası dünyadan getdi, dünyaya gəlməmişdən qaba. Sonra adını yetim Peyğəmbər, dürr yetim ona. Yəni, istər-istəməz özünü müqayisə eləmir, bənzədir. Haradasa bir işarə vurur ki, Peyğəmbəri də orada yad edir, hələ özü haqqında söhbət edir. O da hələ oradan həmin məvəddətdir ki, oradan çıxarış edir bir dənə ki, onu da yada salırdı. Zahir edir ki, yəni bu Peyğəmbərə bağlayam mən. Və bu çox mühim bir şeydir. Bir də o beyalar söhbət edirik, o şairlərdən. Məsələn, mən Füzuli ilə o Sabirin bir dənə testisi var. Götürdüm, gəldim, bunu bir iki beyt-bək ondan oxuyayım. Deməli, Füzulinin testis edildi altılıq, Mirzə Ələkbər Sabir. Təsəvvür edin ki, görgün ki, necə Füzuli ilə Sabir birləşəndə görünə məhərək əmrə gəlir. İki metistiz onu oxuyayım. Deməli, testis məlumdur da, yəni ki, altılıq eləyib də, təxmis yox, testis. İndi bunun sabiri, deməli, iki beyt sabirindir, sonraki beyt. Son iki misralar. Şükür elillah ki, bizə şamil olub lütfü xuda. Mən bunu oxumayda, yəni bunun nə demək istəyir, onu istəyirəm tapımda. Yəni, belə şeyri oxuyub, biz gedə bilərik. Allaha şükür olsun ki, onun lütfü bizə şamil olub. Amma nə üçün, necə şamil olub? Şükür elillah ki, bizə şamil olub lütfü xuda, bu mübarək günü dərk etməyə ömr etdi vəfa. Yəni, Allaha şükür olsun. Çünki nə demək istəyir burada? Demək istəyir ki, dünya yalananlar bu yazıq müsəlmanın boynuna çox bidətlər qoyublar. Onlardan da biri budur ki, misal üçün ki, bizdə işlənən, təhrif olunmuş bir sözdür. Biz qılınc müsəlmanıyıq. Heç bir ədəbiyyatda, Sabir kimi dahi bu sözü işlənməyib ki, biz qılınc müsəlmanıyıq. O düşmənin sözüdür. Düşmənlər bizim boynumuza qoyur. Yəni, bizi zorla, qılınzla, qorxudurlar filan. Əslində, o cürdə Sabir onlara cavab verir burada. Deyir, şükür illallah, Allah, şükür olsun. Bizə öz lütfü şamil olub biz müsəlman. Gözlə nə mərəkədir. Bu mübarək günü dərk etməyə ömr etdi vəfa. Yəni, Peyğəmbərin dünyaya gələn mövlud gününü ömrümüz vəfa elədi ki, dərk elədik. Eyd mövlud nəbidən gözümüz tapdı ziya. Biz kör idik. Nə qədər Peyğəmbər dünyaya gəlməmişdi, həlal harama qarışmışdı. Qız uşaqlarını bastırırdılar. Bir dənə qadının 5 dənə əri var idi. Kör kimi yaşırdı. Eyd mövlud nəbidən gözümüz tapdı ziya. Qılın ey ümmət mərhumə, bugün vəcd-i səfa. Ümmət mərhumə Peyğəmbərin cəmatına deyərlər. Bağışlanmış ümmət. Adətən məhkəmə olandan sonra bağışlayırlar insanı, günahından keçirlər. O da qiyamətdə olacaq. Amma Peyğəmbərin o da hörməti var Allahın yanında ki, elə bu ümmət öz sağlığından ad alıb ki, bağışlanmış ümmət. Nə üçün? O Peyğəmbərin ümməti olduğunu görürsən, onun dərəcəsinə bax. Əşrəqət min fələkil bəhcəti şəmsün və bihaq.
Mənə əl-aləmə nuram və sürurəm və bəhabdır, füzuludur. Ki, bir gözəllik fələkindən bir dənə günəşdən parlaq nur, ışıq doğdu. Mənə əl-aləmə nur, aləmi nurla doldurdu, sevizlə doldurdu. Aləmə zahir olub mərhəməti xalıqı kül. Aləmə Allahın mərhəməti, rəhmi zahir olub ki, Peyğəmbəri göndərir. Aşikar oldu bu gün batini Qur'an-ı müdül, doldu afaqə səfa, oldu cahan gülüşəni gül. Nə üçün? Mülkü dünyaya qədəm qoydu hadiyi sübül. Çıxdı bir gün ki, ziyasında tamamı yürüsün, oldu məh, öylə ki, xurşidi ziyasında süha. Burada demək istəyir ki, Peyğəmbəri günəşə bənzədir. Çünki Quranda biz bilirik Şəms surəsi var. Və Şəmsi və Zuhaha və Qəməri İza Təlaha. Təfsirlərdə bu belə mənalıdır ki, Şəms Peyğəmbərdir və and olsun günəşə. Sabir ona görə burada deyir ki, çıxdı bir gün, gəl günəş sökəndi. Yə Quran təfsirdə vardı mı ki? Və Şəms and olsun günəşi Peyğəmbərdir. Və Zuhaha onun nuruna, ışığına. Bəlqəməri izat əlaha, and olsun ay, o da Həzrət Əlidir ki, ay da öz nurunu günəşdən alır. Çıxdı bir gün ki, ziyasında tamamı yürüsün, oldu məhv öylə ki, xurşidi ziyasında su. Elə bir günəş çıxdı ki, uğru, yəni ki, Peyğəmbərlərə bir götür, Rəsullar da, uğru Peyğəmbərlər hamısı kiçik ulduza döndülər onun yanından və aradan getdilər o günəşin nuru ilə. Bugünün meymənətindən açılıb bab-ı nəim, bugünün salamatlığından beşli qapılar açılıb, bugünün hörmətinə bağlanıb əbvab-ı cəhim. İndi burada mənalar var da, bugünün hörmətinə cəhənnəmin qapılar bağlanıb. Hədisdə gəlib bizə satıb, rivayətdə gəlib satıb, hamımız bilirik ki, Əbu Ləhəb Peyğəmbərin əmsi olub, Təbbət yeda Əbi Ləhəb və Təb, Təbbət surəsində yəri ki, Peyğəmbəri qabul eləməyib bu. Ən birinci ilə Peyğəmbərin əleyhinə gedən öz əmsi Əbu Ləhəb olubdu. Özü də birinci daşı da Peyğəmbəri o vurubdu. Tam onun əhvalatı var ki, deyib, heç qabul eləməyib axırıcan. Amma məsələ burasındadır ki, bir dənə Peyğəmbərə daş atıb, ilk daşı öz əmsi atıb ona. Deyir ki, o bir dənə daşı atdığına görə o öləndə Əbu Ləhəb elə bir xəstəlik tutub bunu ki, evdə virus. Heç kim girə bilmiş, qalıb evdə, heç kim gedilmiş yaxın. Axırda cəmal yığılırdı ki, bu bütün vilayəti xəstəliyi buraya bir təhəm onu çıxardı, aparatı bir də dərəyə çıxardı, yaxın. Bunu bir təhəm kilibə zahab, kilə sürüyürlər, qəbriz ağacına bir dərə olur, apaq atırlar orada. Sonra deyirlər ki, bu orada qalsın, gəldi, iyi çıxacaq yaxı, pis olacaqda, bunu örtməyə, heç kim gedmir örtməyə. Axırda bu qərara gəlirlər ki, kənardan daş atıq, dolsun o. Ölüsünə 100 dənə daş atırlar onu ki, dərə dönsün. Çünki Peyğəmbərə bir dənə daş atmışlar. Sonra da onun haqqında ayə gəldi ki, qət olsun onun əlləri ki, daş atdıdır Peyğəmbər üçün. Deyir ki, Əbbas onun qərdəşi, Peyğəmbərin əmlərindən biri də Abbaslardır. Əbbas bir günləri bilirdi ki, Peyğəmbəri qabul eləməyib, özü axırda müsəlman kimi getmədi. Ürəyindən keçdi, bir dənə yuxuma gəlsəydi, soruşu, o dünyada bunun işi necədir? Bu dünyada. Yatır, yuxuda görür Əbu Ləhəbi, qərdəşini. Deyir ona ki, sən ki, qəbul eləmədin İslamı ya, o dünyada vəziyyətiniz dedik, çox pis. Bir gün mənə, hər il, bir gün mənə istirahat verirlər. Dedi ki, hansı gün? Dedi Peyğəmbərin anadan olan günü, mövlud günü. Nə üçün? Rivayətdə belə bir rivayət var ki, Peyğəmbər dünyaya gələndə müştulur götürürlər onun ki, əmsi üçün ki, biz qərdəşin oğlu, dünyaya qərdəşin oğlu gəlib, bir dənə kəniz, deyəsində öz kənizi olur. Kənizə deyirlər, get xəbər var əmiyə. Bu Əbu Ləhəb də o şad xəbər verdiyinə görə onun xatirinə ki, dünyaya gəlib, kənizi azad edir. Deyirsən, azad. Deyir, ona görə ki, mən bir dənə o dünyaya gələndə kəniz azad edirmişəm, o günü, məsələn, Peyğəmbərin mövlu, o günü mənə istirahat verirlər. Yox, qalan günü hamısı əziyyət. Onu deyir ki, burada ki, deyir, bu günün hörmətinə bağlanıb əvvamı cəhəm. Bu günün hörmətinə cəhənnəmi qapılar bağlanıb. Görsənəsə, sadıb bura. Bu günün məsədətindən saçılıb dəhrə nəsim. Bəzənib dürrünü bübətlə bu gün Beytül Hərim oldu bazarı cəhan rövnəqi bir dürrü yetdim. Baba yaxşı sözlü ya, Seyid Əzim demişdi. Cəhan bazarının parıltısına. Əhsən.
dür yetim, deməli, ki deyil iki cihan hasili o, dürrə bəha, iki dünyanın hasili onun qiymətini verə bilməz. Mən ara istedim ki, bunu bir çok güzel, çok güzel. Götürdüm ki. Çok güzel. Mən istəyərdim tamaşaçılarımızı sizin digər kitabınızı təqdim eləyək ki, bu kitab barədə məlumat verərdiniz, xahiş edirəm ki, gözəl, heç yerdə olmayan qəsidələr var Peyğəmbərimizə və onun əhl-i beytinə həsr edilmiş. Bu kitabı da Hacı Soltan tərtib edib, gözəl şairlərimizdən, dərvişlərin dilində olan qəsidələri bu kitabı da dərc edib. Ki, Sovet dövründə bizdə yaddaşlarda bir çox şeirlər var idi, amma dərc eləmək imkanları məhdud idi, yox idi demək. Bəli, düzdə. Və siz bir növ Sovet dövründə ədəbiyyatımızda yaranan çatışmazlığı bərpa eləmişsiniz. Təşəkkür edirəm hazırlıq xidmətlərinizə görə.